Adam hərdən deyir ki, danışmayayım, bir şeyin üstündən keçim. Adamı narahat edən o qədər mövzular çıxır ortaya. Deməli, sosial şəbəkəni açıram, şəhid Səbuhi qardaşımızın, uşaq evində böyüyən Səbuhi qardaşımızın digər qardaşına bir otaqlı ev təklif ediblər. Təbii ki, bunda deyiblər ki, sən bunu uşaq evində olduğun üçün alırsan. Şəhid qardaşı kimi deyil. Qanun deyir ki, sən şəhidin ailəsi sayılmırsan. Bunlar ikisi bir yerdə yaşayırlar. Şəhidin ailəsidir, qanun desə də deməsə də. Reallıq bundan ibarətdir. Amma məni başqa bir şey düşündürür. Sosial müdafiə fondu Roza Zəngərlinin himayəsində olan Corca ev verir. Bəs o vaxtlar bunlara niyə ev verməmişdi? Nə səbəb verməmişdi? İndi gördünüzmü ki, bu vətəni, bu torpağı qorumaq istər uşaq evində olsun, istər uşaq evində olmasın, kasıb təbəqədir. Roza Zərgərlinin himayəsinə sığınan nə torpaq alan deyil, amma evi rahat ala bildi. Evi rahat verdilər. Roza Zərgərlini kimi bir adamın himayəsinə sığınanla bir otaqlı ev verdilər. Şəhid Səbuhi Səbuhinin qardaşına da bir otaqlı mənzil təklif elədilər. Bu Sahil Babayevin ölkədə yaman günə qoyduğu sosial siyasətin nəticəsidir. İnsanlar sosial problemlərin içində sosial problemlərin girdabına batırlar, çabalayırlar. Mən həmişə sosial müdafiə fondunu tənqid eləmişəm. Nəinki mən bir çox adamlar eləyir və bunu argumentləşdirməyə çalışmışam ki, sosial müdafiə fondu ictimaiyyətə deyil, fərdi insanların tapşırıqlarına və fərdi öz tanışları ilə işləyir. Qarabağ qazisi tanıyıram, 30 ildir bu adam Qarabağ qazisidir, o 63 yaşı var, bədəni parça-parçadır, kürəyi elə yanıb ki, sümdüyü çöldə qalır. Onun ömürlük pensiyasını Sahil Babayev kəsib ki, bəs sənin 63 yaşın var, sağalmısan gedib işləyə bilərsən. Amma adamla tanıyıram, Sahil Babayevin yaxın qohumudur, mətbuat xidməti olan Tural müəllimə də göndərmişəm. Adam hərbi xidmətdən yayınmaq üçün dəllik kağızı alıb. Dəllik kağızı alıb, adam məşdağada qeydiyyatdadır, adam sürücülük vəzifəsi ilə taksi fəaliyyəti ilə məşğuldur, amma Sahil Babayevin uzaqdan da olsa qohumudur deyə o adamın pensiyası kəsilmir. Niyə kəsilmir? Çünki yenə deyirəm, Sahil Babayevin qohumudur. Sahil Babayevə çıxmaq üçün ya qohumu olmalısan uzaqdan uzaqda olsa, ya da ki, arxanda Roza Zərgərli kimi bir adam olmalıdır. İndi baxın, görün, ölkədə nə qədər uşaq evlərindən çıxan adamlar var ki, onlar illərlə bir otaqlı mənzili gözləyirlər. İllərlə. Bax, bu Səbuhinin qardaşı da heç mənzil verəsi deyildilər.